Son zamanlar beynəlxalq məhkəmələrdə dünyanı düşündürən COP29-un da əsas müzakirə mövzusu olan iqlim dəyişmələri ilə bağlı mübahisələrin sayı artıb. İqlim dəyişikliyi gələcək nəsil, bəşəriyyət üçün qlobal təhlükəyə çevrilir. Ona görə də biz daha geniş tədbirlər görməliyik. Qlobal istiləşmə məsələsi hələ də hədəfimizdədir. Lakin biz bərpa olunan enerji mənbələrini təşviq etmək və eyni zamanda karbon emisiyalarını azaltmaq məsələlərinə kifayət qədər ciddi yanaşmırıq. Düşünürəm, Azərbaycanda keçiriləcək COP29 vacib və əhəmiyyətli tədbir olacaq. İnanıram, qarşıya qoyulan məsələlərə çatmaq istiqamətində Azərbaycan gördüyü işi uğurla başa çatdıracaq. COP29 mövzusu Bakıda start götürən Azərbaycan arbitraj günlərinin də əsas müzakirə predmeti idi. O da vurğulandı ki, ölkəmizdə arbitraj institutunun formalaşması istiqamətində mühüm addımlar atılır. İnvestisiyanın qorunmasında, kiçik və orta sahibkarlığın sürətli inkişafında, böyük bizneslərin formalaşmasında müstəqil və ədalətli məhkəmə sisteminin mövcudluğu zəruridir ki, ölkəmiz bu məsələni daim diqqətdə saxlayır. Mütəmadi olaraq məhkəmə hüquq islahatları həyata keçirilir. Və ümid edirik ki, Azərbaycan həmçinin məhkəmə mübahisələrin alternativ qaydada həll edilməsi, arbitraj qaydasında həll edilməsi üçün həmçinin bu funksiyanı da öz üzərinə götürəcək və bunun üçün bizim bütün potensialımız var və əsas potensial da hesab edirəm ki, iqtisadi, sosial, maliyyə və digər potensialdan daha mühüm potensialımız bizim insan kapitalımızdır. Ötən il Birləşmiş Millətlər Təşkilatının model sənədi əsasında hazırlanıb qəbul olunan arbitraj haqqında qanun ölkəmizdə ilk dəfə olaraq həm beynəlxalq, həm də daxili arbitrajın həyata keçirilməsi ilə bağlı münasibətlərin hüquqi tənzimlənməsinə geniş imkan yaradır. 20 ölkədən çox bizdə iştirakçı bu tədbirə gəlib və öz xarici təcrübələrini həmin arbitraj sahəsində olan hüquqşünaslar bizlə bu təcrübələrini paylaşacaq. Mən əminəm ki, bu 2 günlük konferans bizim hüquqşünaslarımız və ümumiyyətlə bizim ölkəmiz üçün çox vacib bir addımdır. 2019-cu ildə ölkəmizdə məhkəmə hüquq sistemində islahatların dərinləşməsinə başlanıldıqdan sonra inzibati və kommersiya məhkəmələrinin yaradılması sahibkarlıq fəaliyyəti ilə bağlı mübahisələrin həllində, biznes və investisiya mühitinin daha da yaxşılaşdırılmasında mühüm mərhələ olub. Ölkəmizdə məhkəmə hüquq sahəsində bugün qarşıya qoyulan əsas hədəflərdən biri region üçün nümunə olacaq arbitraj institutunun yaradılmasıdır. Südabə Cahangirli, Çingiz Qəniyev, ASTV Xəbər.